بسم الله الرحمن الرحيم. إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، وأشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن نبينا محمد عبده ورسوله. Хвала принадлежит Аллаху. Только Аллаха мы благодарим и восхваляем. Просим помощи и прощения только у Аллаха. Просим у Него уберечь нас от грязных помыслов и греховных действий. Кого Аллах наставил на истинный путь, того никто с него не собьет. Кого Он заблудил, никто не наставит на правильную дорогу. Я свидетельствую, что нет божества, кроме Аллаха, и нет достойного поклонения никому, кроме Него. Он один, и нет у Него сотоварища. И свидетельствую, что Мухаммад, саллиллаху алейхи вассалям, раб Его и посланник. О верующие, бойтесь Аллаха должным образом, и умирайте не иначе, как будучи мусульманами. О люди, бойтесь вашего Господа, который сотворил вас из одного человека, сотворил из него пару ему, и расселил много мужчин, женщин, произошедших из них обоих. Бойтесь Аллаха, именем которого вы просите друг друга, и бойтесь разрывать родственные связи. Воистину Аллах наблюдает за вами. О те, которые уверовали, бойтесь Аллаха и говорите правое слово. Тогда Он исправит для вас ваши дела и простит вам ваши грехи. А кто повинуется Аллаху и Его посланнику, тот уже достиг великого успеха. Пророк, саллиллаху алейхи вассалям, сказал: «Поистине самые хорошие слова – слова Аллаха, и самый хороший путь – путь Мухаммада, саллиллаху алейхи вассалям. И самое плохое, что есть – это нововведение. И каждое нововведение – это бид'а, а каждая бид'а – заблуждение, а каждое заблуждение – в аду». О раб Аллаха, советую вам и себе быть богобоязненными. О люди, бойтесь Аллаха должным образом и слушайте хутбу молча и не разговаривайте друг с другом. Дорогие братья, я этот хутбу подготовил на азербайджанском. Иншаллах, время от времени, иншаллах, постараюсь смысл хутбу как-то донести до вас. И между намазами тоже, иншаллах, поговорим. Эй Аллахан гулары, Аллахтан горхун. Ve Allah'a qayıdacağınız gündən qorxun. Hansı ki o gün hər kəs etdiyi əməllərin hansı ki o gün hər kəsə etdiyi əməllərin əvəzi tam veriləcək və onlara zülm edilməyəcəkdir. Ey mənim imanlı qardaşlarım, Allahın elçisi sallallahu aleyhi ve sellem belə buyurmuşdur: İnne li kulli dinin xulqan və xulqul islami El-haya. Her bir dinin ahlakı vardır ve İslam'ın ahlakı hayadır. Hayanın mühimliği ve zarureti ve hayatın ona olan ihtiyacına göredir ki haya bu dinde olan herkes için ta ilk günden kıyamete kadar en mühim, en lazımlı hasiyettir. Daimi davranıştır. Yani Müslümanın hareketi, hasiyeti hem meşa Həmməşə müsəlmanın hərəkəti, davranışı həmməşə həyalı olmalıdır. Elə buna görə də Peyğəmbərimiz sallallahu aleyhi ve sellem diğer hədistə demişdir: İnnə min mədrakən nəsu min kələmin nubuvvətül ulə iz ləm təstəxi fəsna mə təşə. Elə ilk Peyğəmbərlərdən insanlara çatan söz, yəni Peyğəmbər sözü, ne olmuş? Eğer utanmırsansa istediğini et olmuştur. Yani ki eğer bir insan utanmırsa, hayası yoktursa istediğini et. Ve bunun cezasını sen alacaksan mütlaka. Ve ona göre de hayanın insanın ömründe, insanın hayatında çok büyük, çok mühim yeri vardır. Hayanın imandan olması her şeye yeter. Peygamberimiz sallallahu aleyhi ve sellem hayanı imandan sahiptir. Ve hayanın imandan olması bunun manası çok büyüktür. Bilirsin ki haya seni cennete aparan yoldur.
Həyasızlıq isə insanı cəhənnəmə aparan yoldur. Allahın elçisi sallallahu aleyhi ve sellem belə buyurmuşdur. Əl-həyə minəl iman, vəl-imanu minəl cənnə, vəl-bədə minəl cəfə, vəl-cəfə finnar. Həyə imandandır, iman isə cənnətdədir. Həyasızlıq isə kobudluq, çirkinlikdir. Çirkinlik də cəhənnəmdədir. Ərəb dilşünaslarına görə, onlardan Rahib Əl-İsfihani belə deyir ki, həyat sözünün mənası belədir. Nəfsi eybəcərlikdən tutub saxlamaq, yəni həyat nədir dildəki mənası? Nəfsi eybəcərlikdən tutub saxlamaq. Deyirlər ki, insan heyvandan fərqli olaraq gərək özünü nəfsin hər istədiyindən qorusun. Yəni, insan heyvan kimi hər istədiyini etməməlidir. Həyası onu hər nəfsin istədiyi hər şeydən qorumalıdır. Elə buna görə də deyə bilərik ki, həya şəriətin tələb etdiyi bir xəsiyyətdir, bir yaşam tərzidir. Tərifi də dinimizdə belədir. O elə bir əxlaqdır ki, sahibini qəbih, eybəcər, çirkin söz və əməllərdən çəkindirir. Və Allahın haqqı olan vaciblərdə və qullarının haqqı olan vaciblərdə əksikliyə manidir. Yəni, Allahın vacib etdiyi, Allah üçün edəcəyin şeylərdə həya səni məcbur edir ki, sən bunu edəsən. Və həmçinin də insanların haqqını verərkən də həya sənə məcbur edir ki, sən bunu verəsən. Və həya səni bu işlərdə, yəni Allaha olan ibadətdə, itayətdə və insanlarla olan ünsiyyətdə onların haqqına girməkdən səni qoruyur, saxlayır. Ey Allahın qulları, bilin ki, həya xeyir, yaxşılıq əlamətidir. Elə buna görə də Peyğəmbərimiz sallallahu aleyhi və səlləm deyir ki, Əl-həyə xayrun kullu. Həya onun hamısı xeyirdir. Yəni, bir həya varsa, insanda utancaqlıq varsa, onun hamısı xeyirdir. Həya imanın bir şöbəsidir, parçasıdır. Necə ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurmuşdur. Əl-imanu bid'un və səb'unə şübə vəl-həyə şübətun minəl iman. İmanın 70 neçə şöbəsi vardır. Həya isə imanın bir şöbəsidir, bir parçasıdır. Yəni, insanın imanlı olmağı üçün bir çox işlər var ki, onların sayı 70-ə qədərdir. Onları etdikdə insan imanlı olur. Və həya da onlardan birisidir. Ey mümin dostlarım, belə bir sual ortaya çıxa bilər. Necə yəni? Həya imandandır. Çünki həya sahibini günah etməyə qoymur. Həya sahibini günah etməyə qoymur. Necə iman da sahibini günah işlətməyə qoymur. Utancaqlığı ilə özünü günahlardan kəsir. Demək, iman kimi olur? Necə ki, imanı olan kəs günaha getmir. Necə ki, iman günahla, günahkar arasındakı yolu kəsir. Elə də həya bunu edir. Həya imanın bir parçası ona görə edilib ki, iman ikiyə bölünür. Allah Tealanın əmr etdiyi əmrlərə və qadağan etdiyi qadağanlara. Əgər hər kim bu həya ilə hansısa bir qadağandan çəkilərsə, demək, imanın bir parçasını yerinə yetirmiş olur. Həyanın xüsusi olaraq bəzi imanın şöbələrinin arasında xatırlanması bu deməkdir ki, həya insanı imanın digər şöbələrinə aparır. Yəni ki, həya insanı imanın digər şöbələrinə aparır. Yəni ki, həya ilə sən Allahın əmrlərini yerinə yetirirsən, daha imanlı olursan və qadağanlarından çəkinirsən və daha imanlı olursan. Çünki həya sahibi iki dünyada da ar olmaqdan, bey-abur olmaqdan daima qorxur və buna görə də daima Allah Taalanın əmrlərini yerinə yetirir, qadağanlarından çəkinir və bununla nəfsini dünyanın çirkablarından üstün tutur. Dünya üçün öz həyatını itirmir. Ey mümin qardaşlarım, həyat daxili nəzarət deməkdir ki, gərək sən daima bunu
daima bütün hərəkətlərini nəzarət altında tutasan, daima özünü gözəl işlər etməyə itəsən, vadar edəsən, nəfsini iyibəcər hərəkətlər etməyə qoymayasan, tutub saxlayasan, hətta bu sənin istəyinə, iştahına qarşı olsa belə, əgər insan həyasını qoruya bilsə, həya onu dartıb ancaq və ancaq xeyrə aparacaq və onu bütün şərdən böyük bir pərdə çəkərək qoruyacaq. Amma bu o qədər də rahat bir iş deyil. Buna ciddiyyət və böyük bir çalışqanlıq lazımdır. Necə ki, vəhşi heyvanı əhilləşdirirlər, elə də gərək nəfsini əhilləşdirəsən ki, savabını ancaq və ancaq Allah qatında axtarasan. Məhz şəriətin tələb etdiyi həya budur. Şəriətin tələb etdiyi həya necə ki, ilm əhli buyurur, o ilmlə və yaxşı təmiz niyyətlə müqayisə edilir. Yəni ki, sən həyalı olmağın üçün gərək elmli olasan və həmçinin də niyyətin gözəl, təmiz olsun. Həya Allahı ucaldaraq və Allahın qullarına hörmət olaraq insanı yaxşı iş etməyə və pistən çəkinməyə yönləldir. Ey Allahın qulları, bilin ki, şəriətin tələb etdiyi həyanın olduğu kimi, şəriətin pis gördüyü həya da vardır. Bu hansı həyadır? Allahın əmrini tərk etməyə səbəb olan həya. Bu həya pislənən həyadır. Buna şəriət icazə vermir. O zəiflikdir, alçaqlıqdır. Qardaşlar, şövkənməyin, yuxu basır. Deməli, şəriətin tələb etdiyi həyanın olduğu kimi, şəriətin qadağan etdiyi həya da vardır. Hansı ki, o həya insanı məcbur edir ki, günah etsin. Məsələn, utanaraq bir günaha gedir. Məsələn, dostu deyir ki, sən də iç, o da içir. Sən də zina elə, o da edir. Yəni ki, dostundan çəkinərək mənə deyərlər və yaxud da ki, namazı qılmır deyərlər ki, bu baxsan, bu namaz qılandır deyər. Və yaxud da ki, qadın başını örtmür ki, utanır ki, görəsən, özdə nə deyərlər deyər. Yəni ki, bu həya şəriətin pislədiyi insanı günaha aparan həyadır. Buna şəriət icazə vermir və dedir ki, o zəiflikdir və alçaqlıqdır və bununla aradakı fərq bilinir. Yəni, bununla aradakı fərq bilinir. Şəri Allahın istədiyi, savab, mükafat verdiyi həya ilə zəiflik əlaməti olan alçaq, böyük günahlara səbəb olan həya. Allah Taaladan istəyirəm ki, o bizim bu dünyada gözümüzü açsın və bizə doğru həyatı, doğru həyanı nəsib etsin və bizi abırsızlıqlardan, həyasızlıqlardan, çirkinliklərdən, kobudluqlardan, həyasızca başqalarının malına və irzinə göz dikməklərdən qorusun. Barakallahu li və lakum fil Qur'anil azim və nafa'ni və iyyakum bima fihi min al-ayati və zikril hakim. Aqulu qawli hadha və astaghfirullah li və lakum və lisair muslimin min kulli dhanb fastaghfiruhu innahu huval ghafurur rahim. الحمد لله حمد الشاكرين وأشهد أن لا إله إلا الله وحده لا شريك له ولي الصابرين وأشهد أن سيدنا محمد عبده ورسوله إمام المتقين صلى الله عليه وعلى آله وصحبه أجمعين أي مؤمن قardeşlerim eğer birisi soruşsa doğru hayaya aparan yol nedir? İnsan nefsini nece tanısın? Görəsən, o doğru tərəfə layiq həya sahibidir, yoxsa yox? Buna cavab Peyğəmbərimiz sallallahu aleyhi və səlləm İbn-i Məsuddan gələn hədistə buyurmuşdur. Deyir ki, istəhyü minallahi haqqəl həya. Deyir ki, Allahdan həqiqi həya ilə utanın, həya edin.
قالوا والله إنا لنستحي من الله. Sahabeler dediler ki Allah'a and olsun, olsun ki biz Allah'tan haya edirik, utanırık. Velhamdülillah. Allah'a çok şükürler olsun. Yani ki bunda biz problem görmürük. قال ليس ذلك. Dedi ki Peygamberimiz sallallahu aleyhi ve sellem ben onu demirəm. ولكن الاستحياء من الله حق الحياء ان تحفظ رأسه وما وعى. Lakin Allah'tan həqiqi həya odur ki sən gələk başını qoruyasan və başının içindəkiləri qoruyasan. Yəni ki beynindəki fikirlərini, düşüncələrini qoruyasan. Yəni ki başını qoruyasan və başının içindəkilərini qoruyasan. وَالْبَطْنُ وَمَا حَوَى və qarını və qarınına soxduğunları haqqında onları qoruyasan. Yəni ki, baxasan, görəsən ki, sən nəfsin, iştahın nə istəyir deyə nə yiyirsən? Hər önünə keçdiyini halal bilmədən, haram bilmədən sən bunu yiyirsəmi? Sən bunu özünə layiq görürsəmi? Ağlına gələn hər bir fikirləri beyninə soxursamı? Yəni ki, bunu əgər səndə həqiqi həya varsa, gərək sən başını və qarnını qoruyasan, deyir Peyğəmbərimiz sallallahu aleyhi ve sellem. Və həmçinin də vəzad qurəlimə vəlbələ, yəni ki, ölümü xatırlayasan və qəbirdə necə sənin bədənin çürüyəcək onu xatırlayasan. Və mən əradəl əxirətə, tərəkə zinətə dünyə və əxirəl əxirətə ələ. Deyir ki, kim ahirəti istəyərsə, o insan dünyanı atar və ahirəti dünyadan üstün tutar. Fəmən fəalə zəlikə fəqat istəhiyə minəllah haqqəl həyə. Deyir ki, kim bunu belə edərsə, bu deməkdir ki, o insan Allahdan həqiqi həyə edir, həqiqi utanır. Yəni ki, dünyanı ahirətdən aşağıda tutur, ahirəti üçün daha çox çalışır və dünyanı tərk edir. Yəni ki, dünya üçün özünü günahlar etməyə vadar etmir. Və deyir ki, kim bunu belə edərsə, o insan demək həqiqətən Allahdan utanır və həya edir. Və buradan bu sualların hamısına biz belə cavab vermiş oluruq. Peyğəmbərimiz sallallahu aleyhi ve sellem cavab vermiş olur ki, görəsən biz bunu belə edirikmi? Həqiqətən də biz başımızı və başımızdakı, beynimizdəki fikirləri qoruyuruqmu? Qarnımızı qoruyuruqmu? Qarnımıza nə yediyimizə baxırıqmı? İştahımız hər düşən şeyi yeyirikmi? Nəfsimiz nə istəsə onu edirikmi? Və ölümü fikirləşirikmi? Və dünyanı axirət üçün tərk edirikmi? İnşallah əgər bunları ediriksə, deməli biz həyalı insanlarıq. Ey müsəlman qardaşlarım, həyə bir insanda ağlın olmasına ən böyük dəlildir. Yəni, həyalı insan, ağıllı insan deməkdir. Həyə imanın tərəzisidir. İslam dininin və əxlaqının böyük göstəricisidir. Həyalı olmaq, eybəcər əxlaq və düşük adət və ənələrdən uzaq olmaq, onları təqlid etməmək deməkdir. Həyalı olmaq, nə qədər Allah qorxusu var olduğunu və başqaları ilə nə qədər ədəbli davrandığını göstərir. Həyə bu dünya və axirətdə yaxşılığa, xeyrə, islaha, xoşbəxtliyə və saadətə aparan yoldur. Həyə müttəqilərin şuarı, möminin üst paltarı və Allahın örtüyü, ağlın aydınlığı, sabitlik və əsillikdir. Ey Allahın qulları, həyanın azlığına dəlalət, ucuz əxlaq sahibi olmaq və ya belələri ilə oturub durmaq, yəni söyüş, fisik, fırtına kimi əsmək, bəzi insanlar daima tələsir, bağırır, çığırır. Belə insanlarda həya yoxdur. Çox zarafat etmək, istər icazəli olsun, istər olmasın, əxlaqsız sözlər danışmaq, təkəbbürlük, yalan, hilə və s. Həyanın az olmasına dəlil, başqalarına hörmətsizlik, hissiyatını qiymətləndirməmək,
Fikirləşməmək ki, mən bu insanı öz hərəkətimlə incitdim, yoxsa yox. Yaşca böyüyə haqqını verməmək, kiçiyə əxlaq toxumunu əkməmək, yəni kiçiyin önündə ibrət olmamaq, beləsini ancaq öz işləri maraqlandırır. Özünü o qədər sevir ki, başqalarını istəyir ayağının altında da tapdalasın, ələ salsın, dəli yerinə qoysun. Həyanın azlığına dəlil haramlara olan maraq, üzərində olan vaciblərə, istər yaradana aid olsun, istər yaranmışlara böyük bir ağırlıq, istəksizlik etmək. Bu da həyasızlığın bir göstəricisidir. Yəni, Allah-u Teala'ya aid olan işlərdə təmbəl olmaq, istəməmək etmək, başqalarına aid olan işlərdə də eynisi. Həyanın az olmasına dəlil olan şeylərdən birisi də qadınlarla əlaqəli məsələlərdir. Açıq-saçıq giyinməklər, bəzənməklər, düzənməklər, doğru hicabdan uzaq olmaq və s. Kişilərlə qarışıq məclislərdə, iş yerlərində və ya təlim ocaqlarında bir arada olmaq, oturmaq. Həyanın az olmasına dəlil olan şeylərdən birisi də gənc oğlanların və qızların özlərini bir-birinə hərəkət və ya giyim ilə bənzətmələridir. Həyanın az olmasına ən böyük dəlil isə etdiyi günahları istər hansı günah olur olsun başqalarına danışmağı və bu dünya və ahirətdə onların bağışlanmamasına səbəbdir. Yəni, bir insan əgər etdiyi günahları başqalarına danışırsa, demək ki, bu insanda ən böyük həyasızlıq vardır və bu etdiyi hərəkət onun günahlarının bağışlanmamasına səbəbdir. Çünki Peyğəmbərimiz sallallahu aleyhi və səlləm hədisində buyurmuşdur, Kullu ümməti muafin illəl mücahirin. Deyir ki, mənim ümmətimin hamısına günahlar bağışlanacaq, ancaq ki, günahlarını aşkar edənlərdən başqa, günahlarını başqalarına danışanlardan başqa. Sən hətta tövbə etməzdən əvvəl etdiyin günahları belə insanlara gərək danışmayasan. Əgər bir günah etdinsə, sən ondan xəcələt çəkərək, utanaraq Allah qarşısında tövbə etmən gərəkən yerdə sən bunu insanlara açıb danışıb, bununla ləzzət alırsan. Ey Allahın qulu, bil ki, günahını başqalarına danışmaq, iki günahı birdən etmək deməkdir. Sən həm o günahı edirsən və yeni başqa bir günah edirsən, bunu da başqalarına danışırsan. Allahumma rızuqnəl imanə vəl həyə. Ey Allahım, sən bizə iman və həyə nəsib elə. Allahumma əhdinə li əhsənil əxlaq. Ey Allahım, sən bizə ən gözəl əxlaq nəsib elə. İbadallah, innallaha ya'muru bil adli vel ihsani ve ita'i zil qurba ve yenha anil fahşai vel munkari vel baghi ya'idhukum la'allakum tezakkarun. Ve istino Allah povlivayet blüsti spravedlivost, delat dobro i odarivat rostinikov. On zapreshayet merzosti, predosudityelnyi deyaniya bezchenstva. On vyshivayet vas, byt mozhet v fomente nazidaniya. Уважаемые братья, я свое обещание не сдержал. Иншаллах, после намаза поговорим, просто времени мало. Аузу биллахи мина шайтану ррадим. Инна Аллаха ва малаикатаху юсаллуна аля наби. Я юха лазина аману, саллю алейхи ва саллиму таслима. Воистину Аллах и его ангелы благословляют пророка, о те, которые уверовали, благословляют его и приветствуют миром. Allahumma salli wa sallim ala nabiyyina Muhammad wa ala ali Muhammad kama sallaita ala Ibrahim wa ala ali Ibrahim wa barik ala Muhammad wa ala ali Muhammad kama barakta ala Ibrahim wa ala ali Ibrahim fil alamin innaka Hamidum Majid Allahumma lakal hamdu wa lakal shukru kama yanbaghi li jalali wajhika wa 'azimi sultanika ya Allah ya Hayyu ya Qayyum bi rahmatika nastaghith aslih lana sha'nana wa la takilna ala anfusina tarfata 'ain ya Allah اللهم إننا نسألك الهدى والتقى والعفاف والغنى يا الله اللهم اغفر للمؤمنين والمؤمنات والمسلمين والمسلمات الأحياء منهم والأموات اللهم أعز الإسلام والمسلمين اللهم أذل الشرك والمشركين اللهم اغفر لوالدينا اللهم ارحمهما اللهم اشفيهما اللهم ارزقهما بطانة صالحة يا الله ربنا آتي نفوسنا تقواها فزكيها أنت خير من زكاها أنت وليها ومولاها اللهم احفظنا في هذه البلاد اللهم احفظ مسجدنا هذا يا الله ربنا آتنا في الدنيا حسنة وفي الآخرة حسنة
وقنا عذاب النار. اللهم صل وسلم على نبينا محمد وعلى آله وصحبه أجمعين. وأقم الصلاة. الله أكبر الله أكبر.